Qarabağ Çempionlar Ligası 1-ci təsnifat mərhələsində Lex ilə keçiriləcək maç öncəsi Avropada yoxlama görüşlərini davam etdirir. Bu dəfə rəqib Almaniya 2-ci Bundesliga təmsilçisi olub. 4 gün öncə Rumuniyanın Botaşani klubunu 4-0 hesabı ilə darmadağın edən Qarabağ futbol klubu bu dəfə rəqibi ilə bacarmayıb. Axşam daha bir oyun keçirəcəyini nəzərə alan Qarabağ bir neçə əsas heyət üzvünə istirahat vermişdi. Qarabağın start heyətini sizin nəzərinizə çatdırıram. Luka Qaşaşvili, Rahil Məmmədov, Marko Yankovic, Ovusi Kavabena, Leandro Andrade, İsmail İbrahimli, Musa Qurbanlı, Abbas Hüseynov, Bədavi Hüseynov, Ramil Şeydayev. İlk hissədə güclü rəqibi Holstein Kiel'in oyunda daha yaxşı təhsil bağışlamasına baxmayaraq 28-ci dəqiqədə Qarabağ Ramil Şeydayevin qolu ilə önə çıxıb. Bundan sonra rəqib bir oyuncu dəyişikliyi etsə də Qarabağ fasiləyə qədər ikinci qolu da almanların qapısından keçirməyi bacarıb. Belə ki, birinci hissənin son dəqiqəsində Ramil Şeydayev penaltını düzgün yerinə yetirərək həm özünün, həm də komandasının ikinci qolunu vurub. Birinci hissə bu hesabla yekunlaşıb. İkinci hissə başlayan kimi rəqib 5 futbolçunu birdən əvəzləyib. Bir qədər sonra Qurban Qurbanov da Rahil Məmmədov və yeni transfer Marko Yankovicə uyğun olaraq Bəhlul Mustafazadə və Rüstəm Əhmədzadə ilə əvəz edib. 54-cü dəqiqədə Ramil Şeydayev sarı vərəqə ilə cəzalandırılıb. Getdikcə təzyiqi artıran rəqib istəyinə 56-cı dəqiqədə çatıb. Sander Filip hesab arasındakı fərqi azaldıb. Bundan sonra təzyiqlərinə davam edən almanlar 76-cı dəqiqədə Vurulis Kvasen'in golü ilə hesabda tarazlıq yaratmağı bacarıb. Bundan sonra hər iki tərəfin cəhdlərinə baxmayaraq tablodakı rəqəmlər dəyişməyib. Oyun 2-2 hesabı ilə yekunlaşıb. Xatırladım ki, Qarabağ axşam saat 20:30-da növbəti maçına çıxacaq. Qarabağ hazırlıq maçları çərçivəsində sonuncu maçda Rumuniya təmsilçisi Universitetia Krakovya ilə qarşılaşacaq. Qarabağ və digər klublarımızın Avrokuboklardakı rəqibləri haqqında və digər məlumatları əldə etmək üçün bu videonu bəyənib şərhlər bölümünə fikirlərinizi yazdıqdan sonra kanala abunə olub bildirişləri açın və ekranda gördüyünüz playlistə toxunaraq videoları növbə ilə izləyin. Qarabağa uğurlar, sizə isə hələlik, çünki növbəti verilişdə görüşəcəyik.